İtaliya mətbəxi UNESCO-nun mədəni irs siyasına namizədliyini irəli sürüb. Bunu İtaliyanın ölkəmizdə yeni təyin olunan səfiri Luca De Gianfrancesco bildirib. Bakının məşhur otellərindən birində İtaliya mətbəxinə həsr olunan tədbirdə çıxışı zamanı səfir həmçinin Azərbaycandan İtaliyaya viza müraciətlərinin artdığına da diqqət çəkib. Təbii ki, vizaya müraciət sayının artması bizi məmnun edir. Bu, İtaliya və Azərbaycan arasında maraqların və əlaqələrin inkişafının göstəricisidir. Təbii ki, vizanın alınması uzun zaman tələb edir və biz də bu haldan razı deyilik. Lakin təəssüf ki, bu normativlər bizdən asılı deyil. Avropa tərəfindən tənzimlənən normativlərdir və bizim əlimizdən heç nə gəlmir.